Baş sponsor Hell Energy. Sponsorlar: İrşad Electronics, Metak, Berlin Mağazalar Şəbəkəsi, Giper Gips Məhsulları, Leylək Bezləri, Partnör Kasap Döner. Aktor kimdə filmlərə çəkilməyə? Oturarıq qəşəng ailəvi, sənin o kinolarından da birini qoyarıq baxar. Şəmi, bu başqa cür deyə, bu filmi internetə yerləşdirirlər. Oradan skasat edib baxırsan. Xatraz elə gəlmişsən, başımla da qəmbərin toyunu eləyir. Hala, bəs bunu deyin, dələ də. Gedək Bakıya, yeysin, yeysinə oyan, bu yana aparaq orada. Sağ olsun. Sən bəs. Nağarmışıq ha gecə biz. Mana uşaqlar maraqlıdır. Hani bu uşaqlar? Bu milyonda bir olan şey deyə. Day, elə bayaqdan day day deyirik. Adınız necə oldu? Adım Hacı dayı. Dalıb Hacı dayı, gecə vaxtı nə istəyirsən bizdən? Bura meşə yeridir, gecələr soğuk olur. Deyirəm, əgər soğuk olursa, peçüzə odun qoy. Sana pis deyiləmişəm, məni gecə sünnət elədiniz, əgər qurban olum. Ayşe, sən həyəcanlanmaq olma, sən toyunu sağ. Yanardağdan xəbəriniz var ha? Nağarmışıq, dağı yandırmışıq. Dağı yandırmamısınız, 4000 il yanan tarixi bir abidəni pajar ilə söndürmüşsünüz. Hani bu yesin? Ben başıma ne cevap vereceğim? Şaşı, elim kaçtı. Şaşı koyma. Şam cür divine kim girdi? Damışır dinlerim. Adını gelip o kadar güneyim sen çok istiyorsun ki o gün olsun sen böyük oyma gerek. Gel sağ ol kılma, çok sağ ol. Sen de sağ ol, sen de sağ ol. Gel bir gel benim kucağıma seni şekil çektire gel. Yok ey kılma, yok senden kan icali. Ara beri gel. Yok senden korkurum kan icali. Neyimle korkurum? Diyelim Şemiye. Buyur, diyelim Şemiye. Aksakal, bir gel mi al kucağı var. Verme, aparım bir gel tez pazar bu pık geleyim. Sım dedim de benim işim var, gücüm yok, var. Yok ey yok. Ben şehre gidip Abbas Babunov yok değil mi kendi? O saçın kesmeliye. Ne? Saçın kesmeliye. Sen de bilmiyorsan ne iş görürsen, dellersen, berbersen bir iş gör de. Neymişsen senin peşen var ne deyip. Aksakal, ben o vakti Iğdır'da okuyanda, Maliye ve Tip Kolejinde. Orada ben öğretmiştiler ki,
insanda kəsilməli nə varsa hamısını cərrah eləyə bilər. O da qayçı ilə, bu da qayçı ilə. Fərqi nədir səsin? Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Yox, mən qorxuram. Bax, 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 Barak sağ ol, sağ ol, çok sağ ol kardeş, sağ ol. Geldin Şami. Ay, salam Ali. Şuşun. Haydi. Bu meclis niye böyle solgun geçir, ha? Burada ay, bəs demiştin böyle şu olacak, böyle olacak, ne bileyim böyle deyip güleceğin. Bu ne meclis de? Ay, bak inandırım seni, seherden bütün şiddetleri eləmişəm. Bak açı, xatduba oynaya oynaya şipakat açıram, karate gösteririm. Ay, içeride dombala kaçıram. Ha. Ay, yalandan zamanat cülsün diye şalvarımı salrama şakayı kaldırıram. Ay, mən nağarım seni. Ey, bir de ben başa çıkabilirim. Ey, sen bu dıngılışın toyunu niye kırmızı kesmeye saldın ki? Şoşun, yeni şeyler var ki birini bilirsen, birini bilmirsen, bazı məqamlar var ki mən onu açıklayabilirim. Mənim, aha. Bu qəsəbədən, sağ ol, çok sağ ol. Mənim bu qəsəbədən çoxlu sayda tanınmış, qəşəng belə biznesmen dostlarım var. Dəvətnamə göndərəndə dedilər ki, Ayşəmi, Bakıya gəlməyə imkanımız yoxdur, yəni vaxtımız yoxdur. Mən dedim, problem deyil, siz gələ bilmirsinizsə, mən gəlirəm ora. Ona görə palatkanı burada qurdum ki, yəni gəlib getməyə bir şərait yaransın da qəşəng. Sağ ol, sağ qardaş, çok sağ ol, çok sağ ol. Bir de şeydi, sen demiştin Şirin gelecek, okuyacak, ne bileyim, şenlendireceği meclisi, ne oldu? He, Şemi bu Şirin'e zeng eledim. Dedim ki, ay, davay da, instrumentiniz arka da götür, gel kırmızı kesinliğe. O da dedi kimler olacak? Ben de dedim sen böyle maraqlı olsun diye dedim Yalçın Rızazade olacak. Öyle böyle başladım saymağa dedi saxla. Benim ondan problemim var. Bu olan meclise ben gelmirəm. Dedi gelmirəm. Şirin'e bak bu Aygün'le Röya'dan yaxşı şey götürməz de bu uşaq. Yaxşı. Gör ne deyirəm. Ben gedim Şirin'i uqavarit edeyim bir təhər yola getirim. Sen de meclise nəzarət edin. Yaxşı. Narahat olma. Her tamam. Şey öz qaydası. Tamam. Oy, oradan aşı getirin. Şirin yuxum, Şirin Röyam. Saf eşkinden necə doyam. Ayaq saqqa. Deyirəm bir gəl dur ayaq bu mahnıdan yatdan zakaz ver. O dıngılış oynasın, oynayanda olur hop vereyim tutum. Aparım o tez bazar bir yapıq eləttirim də. Bezdim, mən təmiz avar olmuşam bir yaqdan. Təmiz avara? Bəlkə sən çirkli avar olmuşsan. Başa düşmədin. Necə? Dinməli zarafatda. Bax sən... Əşrəf 5 dolar. Çox sağ olun, çox sağ olun. Sən başa düşsən dedin ki, təmiz avar olmuşam. Mən də niye gülmürsən? Ben oyunları yaşlılarıma bu söhbət elədim. Gülənden protezleri zada ağzından çıxırdı. Sen gülməməyin, senin imni kinli adam olmağı göstərir. Başa düşürüm. Dur, dur, dur. Gəncə mahalda yatacaq az verir. Bu ne? Çirkin zarafatdır. Ayıb değil bu. Yaxşı, yaxşı. Əsəfləşmə. Pullar gəlir, rastları inim yaxşıdır. Oradan bir dənə mənə naz eləmə. Naz eləmə. Ayıbdır, naz eləmə nədir? Başqa şeydir nə? Buyur. Dıngılışə görə deyirəm. Sənə naz eləməsin. Gəlsin, çıx, çıx. İşimi gör, çıx getsin. Naz eləmə. Kardeşim 8 musiqiçi, 2 klanet çalan gətirirəm. At boy ver, at boy ver. Yığaram səni deyən. At boy ver. Kiz edib mənə yeyə toydayım. Şirin, gör nə deyirəm. İndicə bu dəqiqə beynimdən ideyə gəldim. Gör nə deyirəm. Sən Bakıdan Qırmızı Qəsəbəyə kimi gəlib çıxırsan. Düzdür. Ay sağ ol. O boyda yolu gəlibsən. Gəlmişəm daha. İndi mən deyirəm ki, bizim bu dıngılışın xeyir işində bir gələsən, oxuyasan, çıxış eləyəsən, qəşəng bir rəqsləri ilə, zadı ilə məclisə şən eləyəsən. Şəmi, alınmır, alınmır. Mən toylara getmirəm. İstəyirsən dıngılış olsun, istəyirsən mıngılış olsun. Ay dildi bir dəfə ağız açsın. Yo, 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 Şəmi, toy nervidir, qardaş, nervi. Toydan qazandığım pullar hamısı dəvə dərmanıdır. Baba deşik deşəm, iynə dəvə dərmanı. Getmirəm də qardaşla. Ana nə olacaq? Dünən də bir dənə məclisdə idi. Arada qırğın daba güzdən qarmışam. Ala heç nə. Oxuyuram özüm üçün. Biri yaxınlaşdı ki mənə. Gəl bir dənə İran tərənləri oxu. İran tərən. Dedim ala bu İran tərənləri çox oldu da. Gəl oxuyum Azərbaycan tərənləri. Hə. Tərənə tərənə də sən fərqinə deyim sənin üçün. Axırda da yola verdim da şey mahnı oxudum. O tərənə qumral var. Onu oxudum yola verdim. Ay İran tərənəmə. Gör nə deyirəm. Mən sənə deyirəm ki, bu işdə xeyir var. Bax bu Xəyyam İnsanov yoxdur mu? Xəyyam İnsanov. Keçən dəfə zəng elib mənə ki, Şəmi nə qayırırsan, nə edirsən, bir oturaq səninlə yeyəcək. Hər altı bazar bu insan mənə yığır ki, ay Şəmi, nə qayırırsan, bir oturaq görüşək, danışaq. Xəyyam İnsanov bu bazara girişmək istəyir o da. İnsanov, İnsanov. Mənə bu maşın alıb etsin. Bu nə danış? Şəmi, el demədə mən kişi kimi söz vermişəm ki, toy oxumayacağam. İndi deyirsən bu söz dediyim sözü mən yeyim. Yaxşı çıxmır axı. Mənə yaraşmaz axı. Demişəm eləmirəm də. Sən sənin dilində danışmaq lazımdır kişi. 500-ə getmirsən məclisə. 500 üstə qoyuram 1000. Gəl. 1000? Hə. 1000. 100% 1000 dedin də 1000 hə? Əlbə əl. Əlbə əl. Səfər. Amma orada burada demədən yoxsa daha gedim bir axırıncı soyudu bu çoxdan tutmuşdu. Bunu da bilməsinlər. Nini? Dedin ha 1000 ver. 20. Deyirəm ay Şəmi bu gör nə olan şeydir ki bu kağız. Buna bax. Hə. Sümüksüz əti, eni, nakazı seriyir. Bana şey gel, gel, gel.
bütün əməlimdən elə bir bunun ətin gətirəm. Gözlə də qılış. Mənim gözlə. Hala yavaş da Şəmidə. Gör nə deyirəm Şirin. Sən yavaş-yavaş məclisi qızışdır. Başlayaq da biz görək. Bugünkü məclisimizə başlayaq. Şəmi bir dənə sən söz deyim. Mən əslində istəmirəm oxumayı Şəmi. Məcburam. Mən bilirsən ki borcum var. Pula görə girişdim bu söhbətə. İndi kredit oyan bayan. İstəmirəm də Şəmidə. Şirin, bu nə pisdir ki? Ha? Nə pisdir? Niyə görə sıxışdırmırsan özünü? Hə, bu biznes, şou biznesin ən gəlirli biznesidir. Başa düşdün? Toy biznesi. Tüm müğənnilər hamısı toylardan qazanır. Da nədən qazanır ki? Bax götürək bu şey. Niyam salamı yoxdur. Hə. Kim olub? Əvvəl qayğanaq bişirən olub da restoranlarda. Gəldi müğənnə oldu. Biraz əlinə pul zad gəldi elədi, indi biraz populyar olub. Uca cəhamata qiymət verir ki, ay bala, sənin səsin qəşəngdir, sənin səsin pisdir. Pisdir bu. Başa düşdün? Məyə deyəsən? İndi mən də onu istəmirəm də. İndi mən düzdür, öz sənətimlə məşğul olacağam. Yəni bu mahnı deyil, o yan bu yan, nə bilim, üz daxtırmaq, dodaq silikon, burun əməliyyat, bunlar hamısı eləyəcəm. Hə, elə dərinliyə getmə, ay kişi. Rüfət Axundov kimi yüngül varı yola ver, getsin. Yola verin? Gəl, hə. Da eləməyim bir sən əməliyyat da? Yox, yox. Dur da. Adam meyxanası olanda salam verməyəz, biz düşüb görüşməyəz. Nə olub, biz görüşməyəz. Salam, əleyküm, salam. Əleyküm, salam. Əleyküm, salam. Dünəndən telefonda sənlə yetmişsən, salamlaşmışsın, sağollaşmışsın. Sən bizi avara qoymuşsan, fəlakət. Niyə, nə olub? Nəcə nə olursa sən dünəndən bütün Azərbaycanı gəzdirmişsən. Düdün göy görə gedmişik. Ağdaşa gedmişik. Krasnomostdan belə fırlanıram. Xəbərim var. Qarabulaqda yığdın axırınızda və mənə dedin ki, qırmızı, qırmızı. Bizə deyəyin qırmızı. Körpüdür, krasnım olsun. Bir dakika kulak az kaka. Ben bu rehleri karıştırıyorum da. Ben bir de taytolikler. Hem de ben bu meyhanatçıları zaten tanıyıp elemirem. Baş eşit diyor. Sen hansısan orada kurdun. Daltonik. Benim. Seninle toy danışan oğlan. Hele Kiper Yasamalı. Hansı Yasamalı? Köhüne teze Yasamalı. Ben değişim. Aa Yasamalı rayonu. Hop şey. Ne dəxli var? Ha toy aradadır. Baş eşit diyor. Sen hansısan orada. Kiminle danışmışız? Ne kadar tanış olmuşsun? Sen hansısan? Kiminle danışmışız toy bize var. Tanımadın mı? Yok hansısan sen? Serviz bilbilə. Hansı o reisin yanına keçəndə bax. Biraz oyana məktəbə tərəf. Biraz məktəbə tərəf. Hə, tanıdım. Sən də ağamızda oldun da, səni də tanıdım. Ağamızda da xəyyamdır. Hə, ağamızdasan. Mən səni 4-5 ildə ağamızda kimi tanıyıb hörmət qoyuram. O hörməti aradan qaldırmıram. Sən mənə söz almısan. Ha, gedəyəm aradan. Gəl, gəl. Ha, bir dəqiqə. Hə, dur bə, maşın söhbət eləyirsiniz. Sürün gedək, gəl sizə söhbət edək. Ha, deyən görək nə söhbət düşəcək. Qoşay səndir. Söyəcəklər uzağı söyüşdən qı salmaz ömür. Sən fikir vermə zaman dövrülü yürkündə nə cür. Qazı bas maşın qüsür, keyfi büsür, ömrü büsür.
sen benim xalam oğlu diye tapçıracağım. Yanında kalsan da onun demir kim orada? Axrana, ey axrana, ey kişi. Xalam oğlunu koruyursan, bütün əməlləri əməl edirsən, yani onun yanında artık eski danışmırsan. Ne oldu, hamısı kalır orada. Yaxşı, bak geldik he. Yok, bərik dur, belə dur, axran kimi dur. Ay xala oğlu, hoş geldin. Hoş hoş, ne olur? Ay Samir, seni bilirsen niye çağırmış? Aha. Bu idmançıdır. Koyduğu adamda durmur, el kıvak kimidir. Aha. Hiçbir hastahanada koyduğu adamı yerine götürmür. Ay deyirəm ki, bu balacanın yanında fırlanır. Bunu götür yanında axran işlesin. Ay şöşü, ay, böyük axran böyük problemler demektir. Sen bunu başa düşmelisin. Niye ne? Bak, hem çok yer tutur, hem maaşı çoktur. Ve gül kimi dıngılışın var. Hem az yer tutur, hem problemler az. Hele arada... Helden verirəm, helden verirəm. 200 kurtum itir şoşu, dönür olur nə, şiş. Bu, kızılış, bir tane şoşu əmniyə klas göstər görürüm hala. Ay, bu ne kaldı? Tut, şoşu, giz şeylərə görə məni narahat eləmə, gəl. Ay, mən belə idmançıyam, mən belə idmançıyam, nə oldu əsə, dur, ay. Baş sponsor Hell Energy. Mən Xətaydayam, İrşad Elektroniksin təzə açılmış servisində. Metro yanında. Buyur. Ay fəlakət. Nətərsən qurban ol, keyfinə bağlı. Bu İrşad Elektroniksin texniki servisində nə gəzirsən? Başıma iş gəlir, qaqanın başına iş gəlir. Nədir o? Mən bu yeri məlum bir qızla tanış olmuşdum. Gəl, sevirdim də, başa düşdüm. Bütün günü qaqan ondan səhərə kimi telefonla danışıb. Xəbərim olmuş, daha yuxulamışam, telefon yapışıb qulağıma. Səhər durdum elə belə qəşək dedim, gedim gerim çimim. Çiməndə gördüm məni nəsə çıxdı yerə. Baxıram ki o dünən gecə qulağıma telefon yapışmayıb. Çıxdı yerə çilik-çilik ekranızadır. Gətmişəm burada düzəltdirimdə, burada həm satış var, həm də texniki servis. Ala, niyə yaxşı, mənim də bir xəstəm var, gedib balıq tutmağa. Elə balıq bu dartıb atıb suya, telefon da bunun cibində. Telefon olub xarab, görəsən o da burada düzəldərlər. Düzəldərlər, ikisi də su olmuyor. O da sütdə, su da həll eləyərlər, narahat olma, gəl qaqan səni tapışırsın. Niyə yaxşı, niyə yaxşı. Sponsor İrşad Elektroniks. Keçirsən, hə? Ələ, nə olur, bərə? Saxla da, hə? Oxuyuram da gülçün baxını, hə? Soxuzam, bu dəqiq hamısı qeyin, nə toynam inşallah? Tarxan gəlib oxusaydı, Tarxana belə şey deyə bilərdin, hə? Şirin, mən tarakan marakan hər demirəm, mən Enrique Iglesias'a aeroportda padnoşka verən adama bildin, dava keç duraydı. Ələ, şoşu, həmşə olmuş, hələ, qanı qarasını salma. Əziz qonaqlar, hamınızdan üzr istəyirik. Bugün gözəl məclisdir, məclisimiz davam eləyir. Gəl, gəl.
gel de gel. Toysuz gelmedi. Bu bizi gel hara gel. Gel de gel. Sağ yatayım. Sağ Alfonso sağ olun sandı sağ olun. Gel otur sen narahat olmayın. Gel sen de yandos gel. Aa, bu bizi gən hara gətirdi, ay fənaçı, sən başıma dönüm. Sən başıma dönərəm, onsuz da Azərbaycana döndərmirsən bizi bir kuru. Sən başıma dönsək, nə olur? Bir dənə toy haradadırsa, biz gedək oraya, əynimizi dəyişməliyik, bir vaxt gedəcək, yol gəlmiş, insan güləndən yorursan. Bir dəqiqə sakit dur, qulaq əsək. Ağadır, toy zad yox deyə, bu nəsə öz ağlıyla işləyir. Ağamızda da öyle ha, xeyyan. Fərqi nədir, mən səni ağamızda kimi tanım, sən sakitsə dur. Bilmirəm sən Ələkbər Yasaman rayonu sən nəsə, mənim beynimi xarab eləmə. Mənim sözüm dediyim dedik ki. Səbir versin bizə. Bu, əbrək qulaq əsək, əbrək qulaq əsək, qulaq əsək. Bu sən, obri bir məclisdən deyil, çıxırsınız baba meyxanası deyirsiniz, nənə meyxanası deyirsiniz. Burada ciddi məsələdir, burada mən verməliyəm qafiyələri, siz deməlisiniz. Ala, şey, ağamızda, sən bunu deyirsiniz. Ağamızda da, xeyyandır. Bildim də, bildim də. Sən mənə toya zəng vuranda, dedin göy göldədi, pərvizi istəyirəm dedin. Bir ağamızda dedim, ağamızda dedim. Bununla gələk zaps edəyəm. Bir dəqiqə də, dələ, sən qafiyəsində var, sən bugün. Meyxanada bir yapı örmətim yox, nə səsim var, nə də ki sənətim yox. Qafiyə dur, sən mənə bura palçıq eləməyə çağırmışam. Bir dəqiqə sakit dur, palçıq eləməyə çağırmamışam. Sən çıxıb desən ki, mən ustayam, məndən oyana söz deyən yoxdur, cəmaat deyəcək, bu şit ağzına gələn danışır. Özün burada şey elə ki, aşağı elə ki, reski qalxasın. Zaviyyəş bunu, yələməyə burası. Pulu sən o pul da öldü. Güzel ecek, sen pul üstü ecek. Yer, bir dakika ver bunu. Şöpüyü hürmet sattı da mən. Bir dakika da sakit bu da, et sen de. Eşli sen, Bülbül Alperviz. Sen de, eşlişem, muskanlı meyhanalar sattı değilsen. Ala, bunu diyersen. Safi'nin toy yerine bağlı. Sen de. Hadi yavrum da. Bana bir koca lazım, o da bu gece lazım. Bu sana lazım da. Hayır yok, sana lazım. Sana yazsın. Sana yazsın. Ya, Uskali'dir. Burada öyle bir şey yoktu. Kimin lazım? Bana bir koca lazım. Bir ondan yazsın diye. Evet, gider. Toydu lan, ver mi? Hadi yanında bir yere gidiyorum. İstiyorsan, Erek Bey. Tamam. Bu nasıl öyle diyen kim inciyir? Belki bu şey desin o. Of of kömür gibi yanıyorum. Of of. Yerler de. Toydu yok yok. Ha. Kömürümü değişerim ha sen. Madi. Kullanım. Madi. Ben sevgilim oğlum. Yok hep burada yarın pul veririz ha. Pulun veririz. Sana biz başka bir adam çıkıyoruz. Benimle böyle danışma. Benimle danışma. Benimle danışmamışsın Toy. Benimle de danışla. Karşı edin. Söyle gel. Pulunuzu veririm. Ne dinliyorum? Ay şanlarım, sana kurban. Ne olur? Kılma durdur, ben şunları dilemezsin. Ne olur kaç, ne olur? Ben şunları dilemezsin. Ahirçi tuttun seni. Ne olur, vay durma. Neyle mi sen yine? Şenistan. Piyaktan bu kırmızı kesemede bu dıngıllım dalıza kasmadan kıpkırmızı olmuş. Ay niye ahı, niye nip yine? Şemi, mığın çirvesi kimdirse, tez pazar 33'ün kucağında bir tane pık pık elim çıkım gedim, benim işim var. İşim var mı? Ay ne pık pık, kaç, ne pık pık. Bunun sünneti çoktan olur. Yeter çoktan olur. Çoktan olur da. Bir bu dem dəskan mühüm qurmuşsun da. Bu o vaxt eləmişlər, imkan yox idi toy eləməyə. İndi toy eləyirik, başa düşdün, nətər başa salım sənə. Bu kəbin kağız olur ha, sonra gedirlər zaqsa rəsmiləşdirirlər. Bəli. Bunun da sünnəti o vaxt olub, indi bu toyla rəsmiləşdiririk də söhbəti. İndi Ayşəm istəyir, olum idi elə, olum idi belə, o tinin birində tutaydım, tez bazar bir dənə pıx-pıx eləyəydim, nə cinayət işə açmazdılar, nə tutmazdılar, nə dama basmazdılar. Nə danışır, nə danışır bu? Nə danışıram? Mən onda şoşu buranın önünü çağırırım. Şoşu ona görə çağırıb ki səni. Bəli. Gəl toyuna, ye, iç, pulunu yazdır, çıx git. Doğdan? Hə. Ne bileyim valla. Koyuncum ne yüzünü canlı? Ne bileyim. Stres içinde. Buna bak ya, gözleri kıpkırmızı ol. Götür sen de sen. Toyumuz devam ediyor. Bildiğiniz gibi bugün Dıngılış'ın küçük toy meclisidir. Gelen hafta ise Dıngılış'ın büyük toy meclisine hamızı davet edirik. Verilen davetnameler yararlıdır. Gelen hafta hamızı orada gözlüyoruz. Şimdi size söz vermek isteyen meclisimizin aksakalı ve meclisimizin kirvesine. Buyursunlar özüne sözler desinler. Hoş gelmişsiniz, sefa getirmişsiniz aksakalı buyurun. Çox sağ olun, çox sağ ol Ayşəşi. Birincisi, mən səzimi demək istəyirəm, sırazı hələ yerində deyim ki, çox nahaq yerə məni kirvə seçmişsiniz. Kirvə başdan ayağa rastqatdır. Neyirəm mən kirvə almağı? Uşaq nəsə eləyəcək, kirvə gəlsin, pul versin. İnsta girəcək, kirvə gəlsin, şirinlik versin, pul versin. Nə bilim, başına nə iş gəlib kirvəyə yığaq? Bir bu məsələ, bir də kirvə deyirlər qohumdur. Mən hardan odun qılıçdan qohum oldum? Hə? Qız almamışam, qız verməmişam. O gələ qohumum, kirvə niyə qohum olmalıdır? Başqanın səhbətə yığışdırmaq lazımdır. Kirvələr heç... Kirvələr niyə qohum olsun? Hə? Gələndə mən səni burada
biz seni yakın bilip kirve seçtik. Senden hiç bir tük de çıkmadı. Bir beş köpük bir elini sık bir oradan at orada. Yeçe kişi sana. Git cehennem onu tuz gel. Git. Oradan bir oynama alamakını. Ver sakla burada. Ver. Hadi sen ver kabaka. Sakla. Tamam. Götürürsün. Götürürsün. Sen bu başımıza ne oynaştı? Tamam, boy sırasıyla düzlenin. Boy sırasıyla. Gel boy sırasıyla düzlenin. Eşlisiz. Bak bu, ele bele məclis deyil, mənim beynimi xarab eləməyin. Bu, o birisi məclislər kimi girib cəmaatın adını çəkib. Qulaq as da, qulaq asma da. Cəmaatın adını çəkib pul zat istəmir. Kəklik, biz onu özümüzdən eləmirik. Cəmaat istəyir, biz də deyirik, onu jurnaldan oxumuruq biz. Deyirəm eləməyin, başa düşmürsən, sən məclis məndir, deyirəm eləməyin. Bir də o, YouTube-dan fonoqrama qoyub ağzınızı tərpətməyin, canlı oxuyun, başa düşdün. Biraz özünüzü yığışdırın, yığışdırın Göz yanımız ətir saçır yasəmən Aylı gecə sərin küləy göçəmən Dört yanımız ətir saçır yasəmən Ancaq məni heyrətlərə qərq edəyən Ancaq məni heyrətlərə qərq edəyən Nə çəməndir, nə çiçəkdir Nə çəməndir, nə çiçəkdir hey! Sən Sən, ay gülüm sən Yar sən Ay gülüm sən Gülüm sən Götürüb dastan yazıb hüsnünə Bıh Yeterdi Diri. Allah sağlasın, Allah sağlasın. Maşallah abi. Yok benim. Allah'ım bağırıcım. Ben de öyleyim. Değmem de öyleyim. Bayan balaca dört dalada halbaş verdi. Böyle zırr. Allah. Gelenden bir tane akıllı adam çıkmıyor bana. Ne olur da hayattı. Kendimiz. Ne geçenkti ne güzeldi kendimiz. Əziz qonaqlarımız, biz davam edirik, toyumuz davam edir. Mən istərdim, sözü verim meyxanaya. Bizim gözəl ustadlarımız buradadır. Ələkbər, Xəyyam, Pərviz, xoş gəliblər. Siz də öz təbrikinizi musiqi ilə. Necə? Ha, sağ ol. Bizim bir salamımız var, bizim dostumuz var, Elnur qardaşımız. Qırmızı qəsəbəyə salam göndərir, sağ olsun. Moskvadan Samir qardaşımız, Vadim qardaşımız burada əyləşib. Onu da salamlayırıq. Mən sözü verim sizə, qardaş, buyurun. Sağ ol Şirin, çok sağ ol. Sağ ol Şirin. Şəmi, gözün aydın olsun. Sən çox əziyyətlər çəkdin, çox necə deyərlər, sən ona bir, həm o sənə axran dayaq yox, sən də ona bir, elə bir ki, aqsaqqal kimi ata əvəzi oldun. Mən sənin bu təşəbbüsü alqışlayıram. Mən elə istəyərdim bir alqışlayaq bizim səbəbkarımızı da, Şəm qardaşımızı da, bizi də bura, Fəlakət dostumuz dəvət edib, indi bilmirik axırda kim yola salacaq, amma ki, hələ ki o dəvət edib, inşallah görək axırı nə olur. Allah mübarək eləsin, Allah mübarək eləsin inşallah. Allah mübarək eləsin, böyük tuvan görəsin. Çox mübarək, mən də təbrik eləm bizim səbəbkarımızı. Allah. Baxma səbəbkarımız uşaq boydadır, baxma səbəbkarımız uşaq boydadır. Bir dən ürək var onda dağ boydadır Bir dən ürək var onda dağ boydadır Baxma səbəbkarımız uşaq boydadır Bir dən ürək var onda dağ boydadır Bir dən ürək var onda dağ boydadır Bu yazılsın bəyimizin cədvəlinə Biz çıxış etdik toyun əvvəlinə Uşağın Çomaq verilib əlinə Allah saxlamış özü çomaq boydadır Allah saxlamış özü çomaq boydadır Baxma səbəbkarımız uşaq boydadır Bir dən ürək var onda dağ boydadır Baxma səbəbkarımız uşaq boydadır Bir dən ürək var onda dağ boydadır Şəmi nə elədinsə doğru eləyəsən Şəmi nə elədinsə doğru eləyəsən Mını özü və qərdəş oğlu eləyəsən Buna nə böyük toyunu arzu eləyəsən 35 yaşı var ayaq boydadır 35 yaşı var ayaq boydadır Baxma səbəbkarımız uşaq boydadır
üstedi. Bilmey olmur oturup ayağı üstedi. Dıngılışın özü oturacak boydadı. Dıngılış özü oturacak boydadı. Bakma sebepkarımız uşak boydadı. Bir de ürey var onda dağ boydadı. Etmeli zaman burada senin etribe. Yağış yağsa dönüm senin çetribe. Valla bu söz değmez senin kadribe. Benim kelimelerim bıçak boydadı. Benim kelimelerim bıçak boydadı. Bizim bu dıngılış uşak boydadı. Verim buna biraz köpüğü kuruştu. Verim buna biraz köpüğü kuruştu. Ay Şami Selçuk böyle uduştu. Şami Selçuk birizdi bu uduştu. Ele bir günden senin tostun çubuştu. 250 gram arak boydadı. 250 gram arak boydadı. Bakma sebepkarımız uşak boydadı. Bir de ürey var onda dağ boydadı. Bir de ürey var onda dağ boydadı. Bir de ürey var onda dağ boydadı. Ay balaca kızar becep yanağım. Ay balaca kızar becep yanağım. Kirve yoktu sallanın başka bağım. Ama başıma koyduğum bu papağım. Şirinin koyduğu papağ boydadı. Şirinin kızıl gülün etrine. Yağış yağar damla düşer setrine. Bizim şirinin kim ki değer hetrine. Kim ki deyibdür şirinin hetrine. En balaca soku kulak boydadı. En balaca soku kulak boydadı. Bakma sebepkarımız uşak boydadı. Bir de ürey var onda dağ boydadı. Ay felaket ayrı hedef salmışsan. Ay felaket ayrı hedef salmışsan. İki gündür aramıza kef salmışsan. Kentlerinde renklerin sef salmışsan. Renklerin adını niye sev salmışsan. Başında boyda bal kabak boydadı. Maşallah başın bal kabak. Ay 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 ay. Boyda ay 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 ay. Saxlayın, kurban olaram, sağ olun, çok sağ olun. Əziz dostlar, görürəm meyxana zat gedir, sağ olsun dostlarımız. İndi mən də istəyirəm bir anekdot danışıb keyfiniz açılsın. Ölə sizə gülməklər, gəlin qulaq asın. Deməli, bir dənə oğul olur, bunun toyu olur. Sən Allah, ağzınızda nəsə varsa yeyin qutarın, boğazda qalacaq, cırlasın deyə gülməklər. Bir oğlan olur, bunun deməli toyu olur. Bunu da dədəsi vaxtında atıb gedib də, başa üstünün ətəri. Anası böyüdüb, boya başa çatdırıb bunu. Anası da həyəcanlanır. Deməli, bəylə gəlin, toya girəndə vağzalı ilə anası nə tər həyəcanlanırsa, ürəyi partlayır yerində yıxılır yerə ölür. Oğlu deyir ki, eşitələr Əkbər, oğlu deyir ki, mən qoymaram anam burada ölsün. Qoymaram da, götürür anasının qucağına, qaça-qaça maşına, oturur maşına 100-lə, 150-lə, 200-lə, nə tər sürürsə, birdən anası ayılıb qayıdır ki, ay bala, mən cəhənnəm ölürəm dənə qurban olub, bizdə nə var yeriyərsən, qurban olub deyəndə, oğul da sevinçdən nə tər qaza basırsa, gedir girir stolbiya. Anası da ölür, oğlu da ölür, yerində qalırlar, anası da ölür, qurban olur, bunun oğlu da ölür. Bunu, bunun ölən vaxtı bir qurban olur. Felaket, tüm kimi qeytananın ləzzətli yerində bu nə anikdot, qədər danışırsan? Sən ölçüyorsun, bunu mən yaxşı danışmıram, özüm ölür, mənə danışmışlar, ölmüştüm ki mənə. Get, get buradan. Anası da ölür, oğlu da ölür, qurban olur, nətər olur. Şirin, gəlməzdi silah yerə, gəl bura görün, Ələkbar, ala mikrofonu. Bir dənə bir-birinizi qəşək qırışın burada. Qeytana ilə bir-birinizi qızmalıyın, bir dənə qəşək sözə deyin. Söz verin, məclisin şirinlə. Mən üzr istəyirəm hamıdan, qonaqlardan, olur da gic adamlar var həyatda. Yox, bir dəqiqə Şəmin müəllim sözünü məşdi. Bizim xeyirxah insan bu məclisi. Bir dənə alqışlar gəlsin Şəmiyə. Şəmin müəllim həmişə belə vəçni. Belə məclisdə. Şəmin, buyurun. Rəsmiş. Mən hamınızı salamlayıram. Hamınız xoş gəlmisiniz. Xoş gəlmisiniz hamınız. Meyxancı dostlarımıza salamlayırıq. Burada bir xahişimiz olacaq. Əziz qonaqlar, hamıya aiddir bu, hamıya aiddir. Burada kapalı mekan olduğu için sigaret, papriz çekmek olmaz. Başa düştünüz. Havalandırma da yoktu, ona göre olmaz. No smoking, no smoking. Hatırladıram ki, fiziki şəxslər, 30 manat meyxanatı şəxslər, mən baxıram. Bütün gün YouTube'da size baxıram, bak fıs safıs, fıs safıs. Olma.
olmaz. Kardeş, kapalı mekandı. Uşaqlar var, böyükler var. Papros çekmek olmaz. Bəli, fiziki şəxslər 30 manat, meyxanacılar 1000 manata kimi cərimə olunacaqlar. Təşəkkür edirəm, məclisimiz davam edir. Buyurun. Bir dənə alqışlar gəlsin Şəmbəlimə. Eşidirsə küllü qabı, mülbü qabı, sigaret üstüm üstü olmasın. Yoxsa başqa söhbətlər olar burada. Gələ, indi kimin yenə nə sözü var, yenə təbriki var, buyura bilər. Kim təbrik eləmək istəyir, söz demək istəyir? Hələ yox, hə, bir əsə. Söz verək meyxanaya. Gəlləm, sən gəh krasvord edirsən, gəh nə bilim, xiyar yersən, kalbasa yersən, bütün gün tıxırsan və o işi kim görəcək, hə? Ay Şəmi, işi görəcəm, narahat alma heç nədən. Atırmışam da iki kəlmə abed eləyim, içi keçərək yeyim. Kipir, özü gül kimi yapışır, özü də gül kimi qarışdırılır. Şəppıltı ilə vuracam, divara girəcək, heç nədən narahat alma, atır. Hə, onu bildim, hə, aqsaqqal, onu bildim. Hə, bəs bunun qurumağı var, bunun həftələrlə qalmağı var. Bir həftədən sonra obyektin yəsi görəcək, nə deyəcəm ona? Sən qalmışsan keçmiş zamanda, bu kipirdir, kipir. Bunu divara vuran kimi iki saata qıfqır olacaq. Heç nədən narahat olma, mən bu obyekti sənə üç günə təhvil verəcəm. Ondansa fəlakət dikən obyektlərimə nəzarət elə. Get, xiyar dikən xiyar. Həədi, get, inmiş, get. Başa çimdə. Sponsor Hiper Gips məhsulları. Da, Olitska, da. Həng, magazindəyəm, düz leylək bezlərin yanında. Həylə oradan alırdım, mənim də fikrim oydu. Sızat bıraxmır, ən yaxşısadır, bizim uşağımız ən yaxşısına layiqdir. Ha-ha, yaxşı, sağ ol. Hə, leylək bezləri. Vay, aqsaqqal. Hə, mən də deyirəm, səs tanışdı. Ayə, oğlum ya, uşağın zadın olubdu, xabarımız yoxdur. Yox, yox, nə uşaq, bu yaşda uşaqlar, nəvəm olub, nəvəm olub, Ayşəşi, nəvəm. Vay, təbrik edirəm, aqsaqqal, böyük oğlan olsun. Sağ, sağ ol, Ayşəşi, sağ, sağ ol. Mən də dayım nəvəsinə leylək bez alıram, çox qəşək bezdir. Ay, sağ ol. Sadəcə olaraq, bunu sifariş edirsən, evvə gətirirlər. Doğrudan? Yaz nömrəsini. Gələn. 012-342-3242. Hə? Zəng elə nə qədər lazımdır, düz evvə çatdırsınlar. Sağ, sağ ol, sağ, sağ ol, Ayşəşi, bu yaxşılığımı heç vaxt unutmayacam. Elə gəlmişkən bunun birini də mən alım. Nə yaxşı bu şaşı bilmədik, mənim uşağım olub. Hər dəfə mənə gözü dəyir. Sponsor Leylək bezləri. Ay, gəl bura, gəl bura. Ay, sən çəkdin. Gələkən. Mən görürəm, belə səni başa sala bilmirəm. Bax, evini təmin edirsən. Bu zavoda gətirdim ki, bura metaxın. İstehsal zavodudur, açıq. Bax, gözümlə görəsən ki, burada necə borlar istehsal olunur. Biləm də, nətər borlar da biləm, söhbət o deyil. Mən görürəm, sən mənə başa salanmirsən. Ona görə biləm ki, sənə başın yoxdur, ona görə başa salanmirsən. Salakən, bura metafin zavodudur. Burada yüksək texnologiyalarla borlar istehsal olunur. Aya, çatlamır, qırılmır, 50 ildə zəmanət verirlər. Sən bu cür borunu qorub, gelib keyfiyyəsiz borlar verin təmizlə durasın. Biləm də, biləm, hamısından xəbərim var. Mən amma istəyirəm, evimi keyfiyyətsiz boru ilə təmir eləyim, başım daşdan daşa dəysin, sonradan ayılım da, başa üçün qonşularla problemizlə dəşin. Sənin başın çatmır, fəlakət. Bu cür metaxı qoyub, keyfiyyətli borunu qoyub, gedib necə keyfiyyətsiz boru almaq olan? Başa düşürsən, çöçür. Mən istəyirəm ki, bu yaşıma kimi mənim başım daşdan daşa dəymir baxın. Qoy dəysin, qoy dəysin. Peşman olun, başa düşür. Sonra gələcəm, onu da metaxdan alacam da, mənim variantım yoxdur ki, başa düşür. Narahat olmayın, narahat həll edəcəm. Metak deyirəm. Hələ bildim, hələ 5 dəfə deyirəm. Sponsor Metak. Yıx bura hamısını bir-bir. Elə bu təmiz mal olduğuna görə, təmiz Almaniyadan gəldiyinə görə hamı bundan alır. Ay kişi, çatdırmaq olmur. Keyfiyyətli mal belədir, ha? Ged orada polkanı da yığ, gəlirəm, düzəldəm. Nə dərsən, qurban olun? Nə də, nə hinduşka kimi qurulucu sənə? Salam ver də, güyə sən salam vermirsən, qıraqdan baxıb desinlər ki, əsr, suya bax, hə, fəlakətə salam vermir. Az danış, götür səbəti, düşdə alınca, gəl. Götür onu, gəl. Bu hardan gəldi, çıxdı. Gəl, boy sırası ilə, boy sırası ilə. Ala, bunu da qoyuram. Bunu da qoy, gəl, aç, bunu da qoyuram. Gəl, dalımca, dalımca boy sırası ilə, davay, davay.
Ay dur, bunda rəngi xoşuma gəldi. Bunda qoy. Çox, şöş onları hesabla gör nə qədər eləyir. Deməli fəlakət. Bunu da hesabla. Bunu da hesablayım. Hə. Bunu da üstə gələndə bütün mallar hamısı bir yerdə 23 manat 30 köpük. Nə qədər? 23 manat 30 köpük. Hə, sən öl, buna bax. Bu üzbəyiz marketdə 10 manat maha baha deyirlər. Güya mən hərifəm də, başa düşür. Sağ ol, ey qaqa, çox sağ ol. Öldü, alman malları da, təmiz də. Almırsan, hə? Hə, yox, almaq nədir? Bu hesablayırdım, görüm arasında nə qədər fərq var. Lazım olsa, olsa sənin yanına gələcəm də. Davay, görüşək. Hə, bir saat. Bunu da hesabla, bunu da hesabla. Hə, fəlakət, mən dolamsam bir saatdır. Özdə bu alman mallardır. Sponsor Berlin Mağazalar Şəbəkəsi. Fəlakətdir saxlayır bu meydanı Meyxananın çoxdur burada heyranı Üç gündür fırlatdın Azərbaycanı Qubaya gətirmisən nəhayət bizi Qubaya gətirmisən nəhayət bizi Bəlaya salmışsan fəlakət bizi Bəlaya salmışsan fəlakət bizi Azaya təbriklərimin qoy olsun Ayşəmi bir ayrı götür qoy olsun Qırmızı qəsəbədə həmşə toylusun Dostlar eyləsin bura dəvət bizi Dostlar eyləsin toya dəvət bizi Almışsan bura fəlakət bizi Qubaya çağırmışsan nəhayət bizi Bəlaya salmışsan fəlakət bizi Qubaya çağırmışsan nəhayət bizi Biz dərini ayrə bildik dayazdan Mənim xoşum gələr şirin avazdan Mənim xoşum gələr şirin avazdan Bilirəm ki, həvəsə gətirər birazdan Aqsaqqalın etdiyi hörmət bizi Aqsaqqalın etdiyi hörmət bizi Bəlaya salmışsan fəlakət bizi Bəlaya salmışsan fəlakət bizi Çəkib aləmə göstərərsən Bunu da çəkib aləmə göstərərsən Ay fəlakət payımızı göndərərsən Bundan sonra sən çətin pul verərsən Maraqlandırmır ucə qiymət bizi Maraqlandırmır ucə qiymət bizi Qubaya salmışsan fəlakət bizi Qubaya çağırmışsan nəhayət bizi Bayağı birini gördüm, yandım, alışdım Qılman doktorundan şəxsən danışdım Qılman uzmandan şəxsən danışdım Qırmızı yufqada görüb soruşdum Dedi ki, şəmi etdirib sünnət bizi Dedi ki, şəmi etdirib sünnət bizi Bəlaya salmışsan fəlakət bizi Bəlaya salmışsan fəlakət bizi Mən baş açmadım əlinin sözündən Mən baş açmadım əlinin sözündən Pərvizim pristup tutdu dizindən Pərvizim pristup tutdu dizindən Gəl şəhə, gəl şoşunun söhbət eləyə gözündən Gəl şoşunun söhbət eləyə gözündən Oynamaqla yola verir əlbət bizi Oynamaqla yola verir əlbət bizi Bəlaya salmışsan fəlakət bizi Bəlaya salmışsan fəlakət bizi Sağ ol Ayşəmi, Allah mübarək eləsin Saçdırdı fövqəladə vəziyyət bizi Saçdırdı fövqəladə vəziyyət bizi Bəlaya salmışsan fəlakət bizi Bəlaya salmışsan fəlakət bizi Pulu yığıb verirsən indi pərvizə Diyanmışıq qonaqlarla üz-üzə Şoşi nöş gözdağı verirsən bizə Ay şoşi gözdağı verirsən bizə Saçdırmaz heç vaxt var dövlət bizi Saçdırmaz heç vaxt bu var dövlət bizi Bəlaya salmışsan fəlakət bizi Bilmi deyib, bilmi adım demirsən
şirinin adını demirsen, ne üçün bizim şirinin adını demirsen, sonra sağlar Razborka'ya kalbet bizi, sağlar Razborka'ya pul götür. Mən sənə dedim klaslı mosta mən sənə dedim ki bu belə olmasın. Klaslı mosta. Ən axırıncıdır. Gör gör yığanda bunu. Şöşü. Sən buralıqda axtar. Buralıqda axtar. Sizə doluşun maşına. Maşına, maşına getdik maşına. Bu həyətə də girilə bax gör, itdən zatdan hürüb eləməyib. Axtar, biz də getdik yox əfəndim. Şirin. Hə, kafelərə bax, çayxanalara bax, gör oralıqda deyir ki. Hamısına, hamısına bax, amma Şəmi, o dıngırışı tutsam həmənə, onu özüm orada pısaq yapsam. Düş, təlaş et. Get bax gör, birdən avtovağzala zala gedib eləyər. Yaxşı yaxşı axtar onu. Estir sən, Səmi. Deyirəm bəlkə, gedim Ağcabədinin avtovağzalında axtarım bunu. Ağcabədi niyə? Bu dıqqılış bilir də, siyasət istədiyi deyirəm, iz aldırar, gedər Ağcabədinin avtovağzalına, yox? Geri çıx, get avtovağzala zala bax. Yeməyizi yey, baxın da. Görüşəm mənim gözəm. Hara getdin? Buralıqda da bir yerə bax, evlərin arasına bax, ağaclığa bax, meşəliyə bax, hər yer axtarın. Ay Şəmi, səhər qurban olam, bir ax mən oynayanda şalvarım güngülvarı partladı, götürüb belimə qırmızı çay süfrəsi bağlamışam. İndi uzaqdan zənən xeylağına oxşayıram. Yaxşı görəyim, başıma bir iş gələr. Gördün kimsə yaxınlaşır, səsbin qalın yerinə sal, bir dənə də bığını göstər və sələ. Nə bilim, valla. Axtar, axtar. Səkdirinci əsrdə Qubalı Hüseyin Əlxan da oğlu Fətəli xanın himayəsi altında dağ yağdırıları Quba ərazisində məskən salmışdı. Mən bunu biləm də, bunun xəbərim var da, mən bundan xəbərim. Baha da qaldım. Nətənsən qadar, keyfin əhvalın. Xoş gördük, xoş gördük. Nətən dişlər, qurban olaram sağ. Yaxsan. Nətən dişlər, yaxsan. Sağ ol, sağ ol. Qəşəy maşınım var. Otur da xəyəm, ayaq da qalma. Çox sağ ol, əladır, əladır. Narahatçılıq yoxdur. Qırmızı qəsəbə buranı deyirlər. Buranı, qaqan burada bir hörməti var, burada bir divizyonlar var. Eşitmişəm mənə, mənə Moskvada da deyiblər ki, sən buradakılar hər kəsi tanıyırsan. Sağ ol, sağ ol, narahat olmayı, mən bütün gənclərə dəstəyəm, sana da dəstək olacaq. Mən bir dənə yaxşı məclislərə kim, yəni ki... Başa tutun, burada mənim bahalı dostlarım var, bahalı dostlarım. Bir ikisinin nömrəsini verəcəm sən xəyəm, qurban ol. Səhər tezdən yazırsan mesaj ki, müəllim sabahınız xeyir, yuxudan durmuşsunuz, qurban olaram sizə. Bir də axşam yatanda yazsan ki, müəllim gecəniz xeyirə qalsın, şirin yuxular, başa düşmür, şirinlik lazımdır. Axşam biraz belə pis çıxacaq, birdən düz başa düşməsdə. Pis çıxır deyəndə qurban olur, sən də əvvəl-axır qabağa getməlisən, düzdür. Ona görə narahat olma, o permit tez olacaq, tez dəstəkləyəndən sonra olacaq. Gedək oturaq yeyəcək, qurban olur. Sağ olun, gedək işimizi yola verək, oxuyaq, məclisi əlimizə alaq, sonra nə deyirsən eləyək. Düz deyirsən, yaxşı gəl onda sür də sən, qapını aç görüm, aç görüm qapını. Aç görüm, gəl görüm, aç görüm, aç bağla, bağla qapını. Səhv, səhv çıxa bağla. Sözləyəcəm kimi dəstək olur. Sənə həmişə dəstəyəm mən. Qapını aç, qurban olum, aç qapını. Geniş, geniş, aç. Buyur, buyur. Gəl, qurban olum. Bağla qapını, bağla. Əpsor, gəl, otursun, gəl. Qaqa, sağ həmişə dəstəkdir, ha, başa düşəcək. Allah sənə var, əlaqəsin, çox sağ. Sən, yaxşı oğlansan, qurban olaraq sən. Sürərəm maşırım, mənim sənə nə var, özüm bilərəm. Tutar çönüm başırım, mənim sənə nə var, özüm bilərəm. Belə sürərəm maşırım, mənim sənə nə var, özüm bilərəm. Tutar çönüm başırım, mənim sənə nə var, özüm bilərəm.
əzəldən öyrənməmişəm maşını asta asta sürüm İstəyirsən probkadan çıxın basa basta sürüm Qaldırım iki təkəli yüz əştatır asta sürüm Ayaq toşqa qaşığım mənim sənə nə var özüm bilərəm Sənə nə var özüm bilərəm Gəl, gəl, gəl. Gəl, gör, səni hara gətirmişəm. Fəlakə. Dolamısan sən məni. Burada məclis qutarıb ki. Doğrudan niyə, bura niyə bilir? Bəs mən sənə demədim ki, kiçik toy burada tez başlayır, tez qutarır. Mən nə bilmək? Özə sən hardan bilsən, hə? Mən eşitmişəm. Eşitmişsən, qaba. Səni gətirdim bura ki, mən özüm bilsən ki, gənclərə dəstəyəm də, başa düşdün? Budur sənin dəstəyin. Dedim, istəyirdim oxuyam, tanınsınlar səni də burada məclislərə çağırsınlar. Buna bax, belə dəstək olar. Hələ mənə minnət. Pulu ilə deyil, qaqa. Oxuyasan pulu verəcəm. Tək qulağa salacam sənə, başa düşdün? Tək oxu. Hə, hə. Kes oxu, narahat olma. Mən o boydan Moskvadan yol gəlmişəm sənin qabağında tək oxu. Alverə getmişdim. Nə görə Moskvada sənin nə işin var? Alverə gəlsən də. Bilirsən necə? Sən heç qulağının ağlı yoxdur. Hara getdin? Gə pulu verəcəm də nə gəbrə. Özünə saxla. Pulu ilə deyil hara gəlsən sən? Ayaq sür get bax. O qədər gənc var ki, dəstək olmaq istədim. Yer getsin də məşq. Çıx, ged otur qabaqda. Gör elə adama nə qalacaq oradan. Mən bunlarla pul bölüşdürsəydim, adama çətin bir şey qalardı. Gəl. Hoşlamır, vilkaladı o gün birin.